Salam, hər vaxtınız xeyirli olsun. Mas hazırda avtobus dayanacağından, yəni yol kənarında məktəbə yaxın, bax belə bir 5 otaqlı 2 mərtəbəli həyət evi satışdadır. Ev 3,5 sot torpaq sahəsində tikilibdir. Belə bir geniş həyəti qalıbdır. Sənəd qaydasındadır, sifariş mülkiyyətdir, notarial qaydada alıqlı satışa gediləcəkdir. Giriş üçün bax darvazası, marşrut da bax elə düz elə buradan qapının ağzından keçir. Məktəbdə evin arxa tərəfində qeyd etdiyim kimi 3,5 sot torpaq sahəsində tikilibdir. 5 otaqdan ibarətdir. Mərtəbələr arası evin üst görünüşü bax belə bir həyəti, həyətin ətraf xətti çəkilib buradan daş döşənib. Bu hissədə də ətraf xətti çəkilib və göründüyü kimi meyvə ağacları da var. Bax belə bunlar ağacı və digər başqa meyvə ağacları. Bax evin bu yan tərəfi də bax belə bir bax salonudur ki meyvə ağacları da göründüyü kimi su xətti də çəkilibdir. Hər bir kəs yəqin ki, bağ evi kimi, bağlı olan bir həyət istəyənlər, ev istəyənlər, bax, bu evi asanlıqlar əldə edə bilərlər. Burası, bax, geniş belə bir zirzəmisi var. Müəyyən əşyalar da evin içərisində yerləşdirmək mümkündür. Evin həyəti ilə, görünüşü ilə tanış olduq. İndi isə keçək evin içərisində. Və evə daxil olduq da, bax, belə bir geniş dəhlizi. İkinci mərtəbə qalxmaq üçün pləkəni, dəhlizə göründüyü kimi döşəməsində metlaq döşənir və isti poldur. Belə bir çox gözəl zövqlə təmir olunubdur. Pləkən altında şiqaf yeri, qardırıb yeri saxlanılıb. Bura sağ tərəfdə belə bir geniş, çox gözəl təmirli və çox gözəl zövqlə də təmir olunub. Zal otağı, enli pəncərəsi, kondisioner üçün işıq xətti çəkilib, hər bir kombi sistem hər bir otaqda çəkilib, TV üçün işıq xətti çəkilib. Çox gözəl, zövqlə təmir olunub, çox səliqəli bir iş görülübdür evdə. Bura isə mətbəxi, geniş bir mətbəxi var. Döşəməsi stili sistemidir. Yəni, birinci mərtəbənin döşəməsi stili sistemidir. Mebel üçün də yeri hazır vəziyyətdə saxlanılır. Bax, bura isə bağına baxır həyət. Çox gözəl təmir olunubdur. Qapılar, təmiz taxta qapılardır. Bura isə ikinci bir otaq, birinci mərtəbədə. Bu hissə də öz həyətinə baxır, evin arxa hissəsinə baxır. Və birinci mərtəbədə yerləşən hamam otağı, metlaq kafeli. Çox gözəl təmir olunubdur, çox gözəl zövqlə, səliqəli bir iş görülübdür evdə. Qiyməti də çox münasibdir. Birinci mərtəbə ilə tanış olduq, indi isə ikinci mərtəbəyə qalxaqla. Pləkənlərində də göründüyü kimi işıq xətləri də çəkilib. Artıcı olaraq çəkirəm, videonu saxlamadım. Bax, bura ikinci mərtəbə, ikinci mərtəbənin dəhlizi və ikinci mərtəbədə yataq otaqları. Geniş, işıqlı, göründüyü kimi bax, belə bir yataq otaqı var. Divar kağızları da çox güzel, işıqlı bir divar kağızları, yəni açıq rəngli vurulub. Burası ikinci bir yataq otağı, ikinci mərtəbədə ətraf yaşayışdır. Bax, bura görsənəm, bax, bu yol, yəni evin qarşısına avtobus da, yəni bax, bu hissədən işləyir. Məktəbə də yaxındır. Sənədlər də qeyd etdiyim kimi qaydasındadır. Evin sənədi notarial qaydada alqı satqıya gediləcək. Burası ikinci mərtəbədə yerləşən üçüncü otağı, yataq otağı, ümumi beşinci otaq. Burası ikinci mərtəbədə yerləşən hamam otağı, metlaq kafelli. Ev tam təmiri vəziyyətləri görüldüyü kimi və evin bura eyvanı başlanğız qiyməti 132 min manat deyilir. Real alıcıya indirim olunacaqdır. Bu ev haqqında əlavə məlumat almaq istəyənlər aşağıda ekranda göstərilən nömrə ilə əlaqə saxlayıb daha ətraflı məlumat əldə edə bilərlər.